Bugün Şəki Regional Asan Xidmət Mərkəzində Birlikdə Yaşadaq tədbiri təşkil olunub. Mərkəzdə könüllülər və məkdaşlar tərəfindən kağız və tullantılardan, sulu və yağlı boyadan, toxunma iplərdən hazırlanmış incə sənət nümunələri, həmçinin Şəki Abad Keramika və Tədbiqi Sənət Mərkəzinin sənətkarları tərəfindən könüllü olaraq dəstək məqsədi ilə təqdim edilmiş əl işlərinin sərgisi və satışı reallaşdırılıb. Asan Xidmət Mərkəzinin könüllüləri tərəfindən Birlikdə Yaşadaq layihəsi təşkil olunur və sərgidən əldə olunacaq gəlir Yaşat fonduna iyanə olunacaq və burada məqsəd ondan ibarətdir ki, bilirsiniz ki, könüllülərimizin heç birinin rəsmi iş yeri yoxdur, onların bir çoxu tələbədirlər, hələ təhsil alırlar və onların aylıq gəliri yoxdur, amma onların bu həyata ilk gəliri məhz onların əl işlərindən əldə olunacaq gəlirdir ki, onu da bizim qazilərimizin və şəhid ailələrimizin təminatında dəstək fondu olan Yaşat fonduna iyanə edirlər və bir növ qazilərimizin və şəhid ailələrimizin yanında olurlar. Qeyd edək ki, sərgidə müxtəlif mövzularda 100-ə yaxın sənət əsəri nümayiş olunub.